İndi isə danışırıq Süleyman Rüstəmin Azərbaycana gəlsin və Təbrizim şeirləri ki proqramınızda var, özünüz yaxşı bilirsiniz. Deməli, burada deyir ki, birinci şeir, ümumiyyətlə Süleyman Rüstəm 83 il ömrü yaşayıb, onun 65 ilini ədəbiyyata, poeziyaya həsr edib və onun cənub şeirlərindən, əsasən irsi cənub şeirindədir, cənub şeirindən İki Sahil adlı şeir kitabı çap olmuşdu. Azərbaycana gəlsin şeirində də adından da göründü ki, məsələn, iki bəndini deyək. Vətənimin seyrinə çağırıram elləri. Sərvət görmək istəyən Azərbaycana gəlsin. Bəzənib başdan başa şəhərləri, kəndləri cənnət görmək istəyən Azərbaycana gəlsin. Qanımızda dövr edən sədaqətdir, sədaqət. Günəşdən də parlaqdır gözümüzdə həqiqət. Dostuna, qardaşına təmənnasız məhəbbət, hörmət görmək istəyən Azərbaycana gəlsin. Deməli, bu şeirində gördüyümüz kimi şair Azərbaycanı vəsf edir. Onun güşələrini, gözəl diyarlarını vəsf edir və Azərbaycana olan sevgisini aşılayır burada. Məsələn, deyir ki, səkim ki, sərvət görməkdir Azərbaycana gəlsin. Bütün kəndləri cənnətdir, yəni cənnət görmək istəyənlər də Azərbaycana gələ bilərlər. Məsələn, kim deyir ki, dosta, qardaşa təmənnasız hörmət yalnız Azərbaycanda var və yalnız Azərbaycana gələ bilər. O, vətənin sabaha inamla addımlayan, qeyrət və ləyaqət simvolu olan mərd oğullarından danışır. Sonra şair fikirləşir ki, bu gözəlliklər könüllərin müqəddəs əməllərindən dostluğun, qardaşlığın bir növrəsi olan ulu kökə söykənən təməldən irəli gəlir. Bak, bu formada yadınızda saxlaya bilərsiniz. Şeirdə vətən torpağına, daşına, nemətinə, böyük sevgidən, fəxarətdən danışır və bu fəxarət hissi ilə də şeir yaranmışdır. Deməli, digər bir şeir isə Cənubi Azərbaycan mövzusunda olan Təbrizim şeiridir. Deyir, baxdıqca hüsnünə doymayır gözüm, Təbrizim, Təbrizim, gözəl Təbrizim. Qoymaram yadları girsin qoynuna, izin ver qolumu salım boynuna. Sənin bayramına, sənin toyuna, dili bir, qanı bir qardaşın gəlib. Dərdinə aşina sirdaşın gəlib. Sən çıxdın qarşıma duzla, çörəklə, bağından dərdiyin güllə, çiçəklə, ikiyə bölünməz saf bir ürəklə, Təbrizin, Təbrizim, aman Təbrizim. Yox olsun başından duman Təbrizin. Deməli, bu şeirdə biz bilirik ki, 1813-cü ildə Gülüstan, 1928-ci ildə isə Türkmənistan müqavilələri var və bu müqavilənin Azərbaycan iki hissəyə bölünür. Və bu artıq bütün dövr ərzində bütün şairlərin və sənətkarların yaradıcılığında əsas mövzuya çevrildi. Və şairin də bu şeirində ikiyə parçalanmış xalqın, torpağın harayı var və Təbrizə xitabən olaraq bu şeir yazılmışdı. Deməli, babalardan öyüd alan gəncləri cəllada, yada baş əyməməyə, azadlıq və birlik uğrunda qurban getmiş igidlərin yolunu dəvət etməyə səsləyir. Sonra xalqımızın başına gələn bəlaları yadına salır, yada saldıqca əsəbləşir, yəni gənclərin qanı coşur. Bu da şair də belə fikirləşir ki, bu artıq onun qəlbində gələcəyə olan ümid işığını yandırır, onu ümidləndirir və nikbin ovqat yaradır. Belə gördüyünüz kimi Süleyman Rüstəmin yaradıcılığında bu iki şeir düşür sizə proqramda və elə də çətin deyil. Daha sonra gəlir burada Hüseyn Arif'in Analar şeiri. Hüseyn Arif 1924-1996-cı illərdə yazmış, yaratmış sənətkarlardan biridir. Gəlin baxaq. Elə ki ana, elə ki balalar gəlir dünyaya, o gündən hey ölçüb biçir analar. Mahnı da oxuyur, şeir də deyir, bəstəkar analar, şair analar. Dözür hər əzaba o bilə-bilə, yaşayır sirrini salmadan dilə, vaxt olur qaldırıb ağını belə, şərbət əvəzinə içir analar. Unudub illərin yorğunluğunu, həyatda dinciliyi, evdə yuxunu, sevincin azını, qəmin çoxunu, yükün ağırını seçir analar. Davam edək şeirə. Aha. Alnında zamanın açdığı qırış, başına qar tökür, qar eləyir qış. Odun istisindən aralanmamış, suyun soyuğundan keçir analar. Özüm də bilmirəm Hüseyn niyə, başımın tüstüsü çəkilir göyə, torpaq mı anasız qalmasın deyə, torpağın qoynuna
Köçürmələr. Gördüyümüz kimi şehir həqiqətən çox gözəldir, çox qəşəng dilindən ifadə ediblər. Bilirsiniz ki, Azərbaycan ədəbiyyatında, dünya ədəbiyyatında ana mövzusunda yazılmış şeirlər çoxdur. Yəni tək bir şeir deyil. Çox şeirlər var ki, ana mövzusunda yazılmış. Acə bir neçə dərs bundan əvvəl Hüseyn Cavidin ana pyesini keçdiniz. Yəni, ana mövzusu bizim üçün çox önəmli və vacib bir mövzudur. Eləcə də Hüseyin Arif bunu çox gözəl şəkildə əks elətdirib, sonda özünə müraciət edir. Bax, bunu unutmayın. Özünə müraciət edir. Şeir bəndlər formasında yazılıb. Burada deməli, nə deyəcəkdim sizə, yadımdan çıxdı, qoyun yadıma salım. Hə, şeir bəndlər formasında yazılıb, gördüyünüz kimi sonradan deyir ki, torpaq mı anasız qalmasın deyə torpağın qoynuna köçür analar. Yəni, ananın o qədər müqəddəsliyini bildirir ki və düşünür ki, torpağın altında da bizim analara yəni ehtiyacımız var, yəni ana mövzusu. Yadımıza saxlayırıq ki, burada unudulmaz və parlaq ana obrazı yaradılıb, çəkdiyi əziyyət onun üçün xoşdur, o heç vaxt dilini gətirmir və gözümüzün önündə bu şeiri oxuyanda hər cür zəhmətə dözən, saçları vaxtsız ağaran ana obrazı gəlir gözümüzün qarşısına və o çəkdiyi əziyyətlərdən heç bir zaman şikayət etmir. Belə, məncə o qədər də çətin bir şey yoxdur burada, oxuyub rahatlıqla dərk edə bilərsiniz. Daha sonra növbəti əsərimiz gəlir ki, hansı ki, bir dəqiqə, nəyi danışacaqdım sizə? Hə, Cabir Novruzun Mən Anaları, Mən Bizim Anaları Günəşlə Tay Tuturam. Deməli, bu da ana mövzusunda yazılmış növbəti əsərlərdən biridir. Baxın, deməli, Cabir Novruz 2002-ci ildə vəfat edib, yəni çox yaxın müddət ərzində. Şeir deməli belə başlayır ki, ixtisarla verib, öz adından da gördüyümüz kimi müəllif anaları günəşə tay tutur. Deyir ki, mən bizim anaları günəşlə tay tuturam. Onlara gül çələngi məhəbbətdən tuturam. Əlvan qövsü qüzehdən min cür rəng istəyirəm. Onlara od verirəm ürəyimin odundan. Övladların adından, oğulların adından əyilməz analara əyilmək istəyirəm. Söz qoşmaq istəyirəm ən cavan analara, ömrünü bizə verib qocalan analara, bizə laylaları ilə xoş həyat verənlərə, bizə talib bəxş edib bizə ad verənlərə, toyumuzu görəndə 100 il gəncləşənlərə, qadın adlı xilqətə, ana adlı bəşərə sevgi dolu mahnılar oxumaq istəyirəm. Nə qədər ki səsim var, oxumaq istəyirəm. Oğulları döyüşdən geri dönməyənləri, fəqət ürəklərində ümid sönməyənləri, bir gecədə saçını ağ appaq hörənləri, bir gözü ilə ağlayıb, bir gözü ilə gülənləri, keçmişdə qanlı davadan hər gün söz salanları, gəlinsiz olanları, nəvəsiz olanları, övlad məhəbbəti ilə isitmək istəyirəm. Ürək hərarəti ilə isitmək istəyirəm. Şeir çox qəşəng idi və ona görə də demək olar ki, hamısını oxuduq bu şeiri. Gəlin baxaq ki, burada nədən danışılır. Biz burada oxuyanda lirik qəhrəmanın keçirdiyi hiss həyəcanı eşidə bilirik, duya bilirik. Və maraqlıdır ki, Cabir Novruz burada yazanda təkcə öz dilindən yox, bütün insanlara, yəni bütün anaların, övladlarının dilindən danışır. Və o deyir ki, anaların sonsuz bizim üzərimizdə haqqı var, əziyyəti var, minnətdarlıq duyğularını bildirir. Və göstərir ki, oğulları geridən dönməyəndə belə onların bir tərəfdən anaların gözləri dolur, bir tərəfdən isə gülür. Belə, deməli, o göz, yəni şair fikirləşir ki, bu cür anaları mütləq vəsf eləmək lazımdır və məhz bütün bu xüsusiyyətlərinə görə Cabir Novruz deyir ki, mən bizim anaları günəşlə tay tuturam. Belə, fikirləşirəm ki, çətin bir şey yoxdur, yəni aydın olar sizə, yəni belə də çətin tərəfi yoxdur. Əsərdə çox gözəl sənətkarlıq xüsusiyyəti var, övladı olan məhəbbət geniş şəkildə əks olunub. Belə, təşəkkür edirəm, növbəti dərslərdə görüşmək ümidi ilə.